Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Son zamanlar bazı kardeşler tarafından böyle bir sual ünvanlanır ki, Qarabağ müharibəsi şəri cihad sayılır mı? Cihad hükmündədir mi? Veya Qarabağ müharibəsində ölən şəhid hükmündədir ya yox? Bu və buna yaxın mənalarda suallar verilir. Və bu sualı cavablandırmamışdan öncə bir önəmli məsələni qeyd etmək istəyirəm. Çünki bu çox vacib məsələdir. O da budur ki, mən belə düşünürəm ki, ümumiyyətlə bu cür sualların ortaya çıxmasına səbəb bəzi qardaşların xavaric mənhəcli insanların fikirlərindən təsirlənməsidir. Və görsən ki, bu və bu kimi sualları əqidəsi ilə, mənhəci ilə, əxlaqı ilə, ibadəti ilə sünnət üzərində olan bir qardaş sənə ünvanlayır. Və ağlına belə bir sual gəlib. Və düşünürəm ki, onun ağlına belə bir sualın gəlməsi çox vaxt belə qardaşların xavaric mənhəcli, təkfirçi düşüncəli insanların fikirlərindən təsirlənmələridir. Yəni, belə bir sual mənim ağlıma niyə gəlmir? Başqa bir tələbənin ağlıma niyə gəlmir? Başqa bir ümumiyyətlə sabit əqidəsində, mənhəcində sabit qardaşın ağlına niyə gəlmədi? Hansı ki, onlar səndən də daha qeyrətli dində və səndən də daha elmlidirlər. Ancaq belə bir sual məhz sənin ağlına gəldi. Və bu bir göstəricidir ki, bir dəlildir ki, sən hardasa bu xavaric mənhəcli insanların fikirlərindən təsirlənmisən və artıq belə mövzularda bu cür mənasız, hətta deyərdim ki, mənasız suallar sənin ağlına gəlir. Və əslində belə sual verən qardaşların mən hallarına təəccüb edirəm və onların bu vəziyyətlərini acıyıram. Səbəb nədir? Və nə üçün bayaq belə sualları mənasız suallar adlandırdım? Gəlin bir anlıq təsəvvür edək ki, Qarabağ müharibəsi və orada ölən şəhid hökmündə deyil, məsələn. Və cihad da deyil, yaxşı, erməni gəlib girib torpağıva, erməni gəlib girib sənin evin içinə, nəyəcəksən? Telefonu götürüb zəng edəcəksən ki, qardaş, erməni qapının ağzındadır, qapını döyür, qapını sındırır, bir mənə fətva ver görüm. Yəni, onunla mən vuruşum ya vuruşmuyum? Ona silah qaldırım ya qaldırmıyım? Ya, bu cihaddır ya yox? Ya, birdən məni öldürsə şəhid olacam ya yox? Allahım müstəan. Yenə belə bir sualın ağla gəlməsi aqillikdəndirmi? Təbii ki, yox. Sual verirsən ki, orada ölən şəhiddir ya yox? Bu müharibə cihad hökmündədir ya yox? Tutaq ki, cihad hökmündə deyil. Razılaşdım səninlə. Heç münaqişə etmirəm, mövzuyə girmirəm. Tam rahat bir şəkildə razılaşdım səninlə. Sonra otur evində. Gəlib erməni, kafir, malvı da qəsb eləsin, canıva da qıysın, girsin sənin evin içinə. Sən isə hələm cavab axtarsan. Bu aqillikdən deyil.
Bu aqillikdən deyil. Və təbii ki, bu sualın cavabına gəldikdə, onu deyə bilərəm ki, təbii ki, vətən uğrunda gedən hər hansı bir hərbdə ölən adama müsəlmana şəhidlikdən pay var və bunda şək yoxdur. Bunda şək yoxdur. Çünki şəri cihad dedikdə Allah subhanahu ve ta'alənin adını uca tutmaq qəsdi ilə aparılan dini şəri döyüş nəzərdə tutulur. Amma sual verilsə ki, bəs vətən uğrunda, torpaq uğrunda gedən bir döyüşdə mən ölsəm, mənə şəhidlikdən pay varmı? Cavab bəli. Necə ki bunu Şeyx İbn Üseymin Rahimahullah Kitab-ı Tohidin şərhində deyir. Deyir ki, vətən uğrunda, torpaq uğrunda ölənə şək yoxdur ki, şəhidlikdən pay var. Nə üçün? Çünki necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Tirmizinin sünənində və başqa hədis kitablarında nəql olunan səhih hədisdə buyurur ki malı uğrunda yəni malını müdafiə uğrunda ölən şəhiddir. Əhli uğrunda, əhlini müdafiə uğrunda ölən şəhiddir. Yəni ona şəhidlikdən pay var. Və sən təsəvvür et ki, vətən uğrunda və ən azından bilirsən ki, sənin önündə duran xalis kafirdir. Şək və şübhəsiz, ixtilafsız, xalis kafirdir, ermənidir. Və bu döyüşdə sənin uduzacağın heç bir şey də yoxdur. Ən azından bilirsən ki, attığın güllə kafirə doğru gedir. Ən azından onu biləcəksən ki, yer üzərində bir 10 dənə kafirin sayı sənin əlinlə azalacaq. Burada sən ucuzacağın heç nə yoxdur və üstəlik də sən bununla öz ırzını, namusunu, öz mülkünü, öz əhlini, öz torpağını böyüyüb başa çatdığın, yaşadığın vətəni qoruyursan. Peyğəmbər sallallahu aleyhi və səlləm demiş ki, əgər malı uğrunda, yəni mücərrəd olaraq, malı uğrunda, onu müdafiə uğrunda ölən şəhid sayılırsa, gör vətən uğrunda, onun müdafiəsi uğrunda ölən necə? Çünki bu müharibədə artıq namusun da qorunması var. Həmçinin sənin ailəvin, əhlivin, malıvın, torpağın, bütün bunların müdafiəsi həmin hərbdə ehtiva olunur. Burada başqa bir məsələ də var. Və bu çox önəmli bir məsələdir. Və buna diqqət olunmalıdır. Başqa şəri məsələlərdə olduğu kimi, bu məsələdə də əsas məsələ qayıdır niyyətə. Sən niyyətini düzəld, Allah üçün niyyətini düzəld, ən azından niyyətə görə sən savab qazanacaqsan. Önəmli olan niyyətdir. Çünki niyyətin xarab olsa, hətta sən Allahın dini uğrunda, Allahın adı uca tutulsun deyə bu ad ilə edilən cihadda ölsən belə şəhid salmayacaqsan. Əgər niyyətin xarab olsa. Hətta bu dünyada insanlar nəzərində zahirən şəhid hökmündə olsan da,
ahirətdə şəhid hökmündə olmayacaqsan. Ona görə məsələ qayıdır niyyətə. Əsas sən niyyətini düzəlt. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem İbn-i Məcəni sünənində rəvayət etdiyi səhih bir hədisdə, necə ki, Şeyx Əlbəni rahimahullah da səhihləşdirib, buyurur ki, Mən sə'əlallaha şəhədətə bisidqin min qalbi, bəlləğəhullahu mənazilə şühədə və immətə alə firaşi. Kim Allahdan sıdıq qəlb ilə şəhadət, şəhidlik diləsə, o hətta öz yatağında ölsə belə Allah onu şəhidlərin dərəcəsinə yüksəldəcək. Fikir ver hədisə. Sən niyyəti düzəld. Fikir ver hədisə. Mən sə'əlallaha şəhadətə bisidqin min qalbi. Kim sıdıq qəlb ilə, xalis niyyətlə, tam səmimiyyətlə Allahdan şəhidlik diləsə, Allah Rasulü buyurmur ki, hərb meydanında وَاِنْ مَاتَ عَلَى فِرَاشِ Hətta öz evində, öz yatağında ölsə belə بَلَّغَهُ اللّٰهُ مَنَازِلَ الشُّهَدَى Allah onu şəhidlərin dərəcəsinə yüksəldəcək. Hətta öz yatağında ölsə belə. Qaldı ki, vətən uğrunda gedən döyüşdə ölməyinəcə. Hansı ki, onda sənin namusuvun, sənin torpağın, sənin canıvın, sənin malıvın, sənin əhlivin qorunması qəst olunur. Məsələ budur. Ona görə məsələni şişirtməyə, çox belə dərinə getməyə, cürbəcür fəlsəfələr açmağa ehtiyac yoxdur. Və yenə də deyirəm və təkrar edirəm. Və o qardaşları tənbih edirəm. Və xatırladıram ki, belə sualların ortaya çıxmasına səbəb sənin hardasa təkfir düşüncəli və xavaric mənhəcli insanlardan təsirlənməyinin səbəbidir. Görürsən ki, adi normal bir qardaşdır, yaxınlaşır sənə, sual verir ki, qardaş, Azərbaycan darul İslamdır ya darul küfür? Hə, darul küfürdür, sonra deyir heç nə. Sonra elə-belə sual verdim. Subhanallah. Sual verirsən ki, qardaş, Quran oxuya bilirsən, təcvidlə, tam, səlis bir şəkildə, gözəl qirayətlə, Quran oxuya bilirsən, təcvidi bilirsən, qayıdıb sənə deyir ki, ümumiyyətlə, mən ərəb hərflərini belə tanımıram. Ərəb dilində ümumiyyətlə, Quran oxuya bilmir, təcvidi qoy qırağa. Qardaş, get, Quran oxu. Xayrukum mən təalləməl Qurana və alləmə. Sizlərin ən xeyriniz Quranı öyrənən və onu öyrətəndir. Get, bu xeyirlərdən ol. Get, sənə bu dünyada və ahirətdə fayda verəcək və sənin mənzilivi, dərəcələrini yüksəldəcək işlə məşğul ol. Allaha ibadət et. Yoxsa şeytanın vəsvəsələri sağdan gəlir, sən deyirsən, baş üstə. Soldan gəlir, deyirsən, baş üstə. Hardan gəlir, deyirsən, baş üstə. Həmən qəbul edirsən və bu da göstərir ki, sən bidət əhli ilə oturub durursan, bu göstərir ki, sən bidət əhlini dinləyirsən və bu göstərir ki, sən bidət əhli ilə haradasa dostluq etmirsən və onların fikirlərindən təsirlənmirsən. Və nəticədə bu cür mənasız suallar sənin ağlına gəlir və bu cür mənasız suallar ilə qardaşları narahat edirsən. Və bu suallar mənasız suallardır. Və bizə vacib olan öz niyyətimizə, qəlbimizə, əməllərimizə, ibadətlərimizə, əxlaqımıza, mənhəcimizə, elmimizə, dəvətimizə fikir verməkdir. Bu şeylər barəsində maraqlanmaq lazımdır. Bu şeylərin dərdini çəkmək lazımdır. Qoy dərd çəkən, qoy maraqlanan, qoy sorub soruşduran bu şeylər barəsində maraqlansın, bu şeylərin dərdini çəksin, bu şeylər barəsində araşdırma etsin və bu şeylər barəsində soruşsun. Və doğrusunu Allah bilir. Subhanak Allahumma və bihamdik, əşhədu və la ilahə illə ənt, əstəğfiruka və atubu iləyik.